Səbəhə görə zəngən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bilinən məlumata görə, martın 23-də Bakıda və Şəron yarımadasında hava şəraitinin dəyişəcən buludlu olacağı, arıbət tutacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecə və səhər bəzi yerlərdə çiskinli olacağını, gecəyə doğru isə aralıq yağış yağacağı ehtimalı var. Axşam bəzi yerlərdə duman olacaq, cənub şək küləyi esəcək. Havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 8-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civəsindən 759 mm civəsinə enəcək. Nisbi rütubət isə 70-80% olacaq. Səbəh Azərbaycan rayonlarında bəzi yerlərdə arı yağıntısı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir. Ayrılıq yerlərdə intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə arı bir duman olacaq. Mülayim şəcilləyəcək. Havanın temperaturu gecə 17 dərəcə isti, gündüz 8-12 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə uşaqlıqda, gündüz 2 dərəcə uşaqlıqdan 3 dərəcəyə də istilı olacaq.